الله أكبر الله أكبر. Əgər bizim tərəfdarlarımız Allah onları itayət eləməyə müvəffəq eləsin. Bizim onlara əhdimizə vəfa eləyib birləşsələr, bir olsalar, qəlbləri bir olsa, qəlbən birləşsələr, bizim görüşümüz təxirə düşməz və bizi görmək səadəti tezləşər. Bu hədisdə İmam Zaman özü zuhurun zəminəsi haqqında danışır ki, zuhur necə gerçəkləşər? Alə içtimain minəl qulub. Bizim tərəfdarlarımız birləşsələr, qəlbləri bir olsa, qəlbən birləşsələr, zuhur gecikməz, bir anda gecikməz. Bu qədər ki, dua eləyir, Allah yetirsin, buyurur ki, bir şey lazımdır, siz birləşin, vəhdət olsun aranızda. Bu vəhdət zuhuru bir anda qoymaz ki, geciksin. Zuhur gerçəkləşər. O adam ki, fərdi qaydada ibadət eləyir, çəkilib bir küncə, bir guşəyə, cəmiyyətdən təcrid olunub, o insan zuhur üçün zəmin hazırlaya bilməz, ondan heç nə çıxmaz. Fərdi qaydada sırf özü ilə məşğuldur, əslində bu insan nəfsbərəst insandır. O barədə danışmıram, onun üzərində dayanmıram. Amma əslində bu, özünü sevən insandır. Onu başqa vaxtı danışsaq, sübut eləmək olar ki, o insan özünü sevən insandır. Göy özünü qoruyur fəsaddan, göy günahdan özünü qoruyur, təcrid olunub bir küncdə ibadət eləyir, amma əslində özünü sevən insandır. Cəmiyyətdən özünü təcrid eləyibsə. İntizar çəkən insan, İmam Zamanı düşünən insan, o dövrün gəlişini arzulayan, onun üçün çalışan insan gərək cəmiyyətlə birgə olsun, başqaları ilə bir cərgədə olsun. Eyni məqsədlə yaşayan insanların birliyinə ehtiyac var. Bu, vacib şərtidir zuhurun. Bunu çoxu bacarmır. Çoxlarımız deyim, çoxu deyəndə hamı elə bilir ki, başqasına aiddir. Amma birbaşa bax, burada oturanlara və mənə hamımıza aiddir. Heç kəs öz yaxasını kənara çəkməsin. Çoxlarımız bunu bacarmırıq. Biz fərqliliklərə həzm eləyə bilmirik. Fərqliliklərə həzm eləyə bilmirik. İnsanlar ki, bir yerdə toplaşdı, orada fərqli fikirlər olur. Fərqli xasiyyətlər var. Hərənin bir xasiyyəti var. Fərqli ruhiyyələr var. Bəziləri belə yerdə özünü apara bilmir. Bələd deyil necə davransın. Necə münasibətdə olsun insanlarla. Necə dözsün. Necə özümdən üstünün üstünlüyünə dözəsən? Bax, bu çətin məsələdir. Etiraf eləyəsən ki, bu adam məndən üstündür. İctimai həyatın, bax, belə qayda qanunları var. Bir yerdədirsə insanlar. Bu məndən üstündür. Bir dənə kişi kimi insan bunu öz-özünə etiraf eləyə. Bu məndən üstündür. Mən buna təzim eləyim. Özündən zəif olan, aşağı səviyyədə olan insana necə dözsün? Bunu çox adam bacarmır. Bundan uyğun gəlməyən insana necə dözsün, ona kömək eləsin, əlindən tutsun, dalıcan aparsın. Və bu, ictimai həyatın qayda qanunlarıdır. Rəqib saydığı adamla həmkarlıq eləsin, bunu çoxu bacarmır. Rəqibdir, amma onu həmkar eləsin özünə, qardaşcasına. Çoxu bunu bacarmır. İnsanlar bir yerdə cəm olsalar, təbii ki, fikir ayrılıqları olacaq. Təbii ki, xasiyyət fərqləri olacaq. Bu, ictimai həyatın zərurətidir. Əhl-i beyt ona görə demir ki, birləşin, bir yerdə olun ki, dalaşın bir-birinizlə. Dav eləyin bir-birinizlə. Bunun üçün demir bu sözü. Əhl-i beyt ona görə buyurur ki, bir yerdə olun, birləşin ki, fərqliliklərin içində bir-birinizə dözə biləsiniz və bu dözüm sizə çox şey verir. Sizdə fərqlər var, xasiyyətlər öz bir-birindən fərqlidir. Biri əsəbləşəndir, biri nə bilim nədir, hərənin bir cür xüsusiyyəti var. Birləşin ki, bir-birinizə dözməklə təkmilləşəsiniz, inkişaf eləyəsiniz. Bu birliyin mənəvi tərəfidir, təzkiyə tərəfidir insan üçün.
Bəzi adamlar var, yox, hamıyla qutardım mən. Bu, bunda belə oldu, dost da belə oldu, filan, hamıdan küsür, gedir oturur, elə yaşamaq olmur. Küsməklə alınmır. Bəzinin tutumu yoxdur bir dənə dostuna dözməyə. Tez deyir ki, kəsinmə ki, mənim baş ağrıdır bu. Allah da ki, 100 dənə onun kimisini başqa yerdə yetirəcək. Ondan betərini yetirəcək. Ona dözməyəcəksən, bir namərd adama dözməli olacaqsan. Dostun nöqsanlarına dözməyə nə var ki, onun yanında? İnsanlar bir yerdədirlərsə, onlar fərqlidirlər. Fərqlilərə də dözmək lazımdır, həzm eləmək və bu nuraniyyət verir insanın qəlbinə. Tutumu yoxdur bəzi insanların. Biraz fərqli adama dözə bilmir, qaçır, boyun qaçırdır, bu zəiflik əlamətidir. Başqalarına dözmək ruhun gücünü artırır. Bəlkə mən sizə deyərəm ki, heç nə bu qədər təsir eləmir insanın ruhuna. Müxtəlif xasiyyətli insanlar, müxtəlif iman səviyyəsində olan insanlar bir yerdə bir məqsəd üçün birləşiblərsə, onların arasında olan o ayrılıqları həzm eləyən insanlar böyük insanlardır və onlar böyüyürlər bu prosesin içində. Başqa necə böyüyəcək insan? Başqa necə inkişaf eləyəcək? Ələl-əsəlam buyurur ki, dostluğu 3 dəfə əsəbləşdir, imtihana çək. 3 dəfə əsəbləşdir, gör necə davranır, ondan bəlli olar. 3 dəfə yəqin ki, hədd minimumdur, ən aşağı həddi. Təbii ki, bir yerdədirsə imanlı insanlar fərqlər olacaq və mən ona dözməliyim. O mənə dözməlidir. Bu vasitə ilə ruhumuz möhkəmlənir, inkişaf edirik. Biri biz başa düşmür, onu necə qarşılayaq? Bunlar hamısı Allaha gedən yollardır. Bircə fəaliyyət, əl-ələ verib fəaliyyət göstərmək çox vacib məsələdir. Öz uğurunu, bax mən sizə qaydalar deyirəm, eləyə bilsək hamımız xeyir götürdük həyatdan, yaşadıq. Eləyə bilməsək elə deyib eşitmək qalacaq. Öz uğurunu başqasının adına yazasan, görək bacarırıq. 10 nəfər, 100 nəfər birləşib bir məqsəd üçün nəticə hasil olur. Bilirsən ki, sən eləmsən bunu. Deyəsən, mənliyi bir şey yoxdur, deyə bu qədər qardaşlar filan kəs, filan kəs, filan kəs elədi. Başqasının səhvini öz adına yazasan, biləsən ki, o səhv elədi, deməyəsən, bax, gördüm, mən demişdim belə. Deyəsən, məndə oldu günah. Bax, bu ictimai həyatın qayda qanunlarıdır. Birlik, vəhdət, gör nə qədər insanda təsir qoyur. Nə məcburdur ki, öz adına çıxasan. Allah bilirsən, eləmirsən, özün bilirsən. Səhvini başına qalxmayasan ki, sən, mən əvvəldən sənə demişdim, da nəticə belədirsə, öz ayağına yaz. Səhvi öz ayağına yaz. Uğuru başqasının ayağına. İman deyəndə, bax, bu şeylər nəzərdə tutulur. Yoxsa gələk namaz qılaq, gedək həyatımızı yaşayaq, bu bəlli olmur kim kimdir. Heç yana gedib çata bilmir insan. Çətindir bu. Gərək insanlara dözə biləsən və o qədər mühüm məsələdir ki, bu zuhurun müqəddiməsidir. Bir nə qədər söz var İmam Zaman ağam bu sözün içində. Axı, burada sən də təkmilləşirsən, yəni sən də yetişirsən bir insan kimi zuhur gerçəkləşir. İctimai tərəfindən başqa bunun mənəvi təsirləri də var. Daha tez təmizlənirsən bu prosesin içində. İntizar çəkən insan başqaları ilə bir yerdə olmalıdır, birgə fəaliyyət göstərməlidir. Bu qədər insan toplumudur, kimin nəyə gücü çatır? Biri deyir, mən savadım var, bir məqalə yaza bilərəm. Biri deyir, mənim imkanım var, elmim yoxdur, mən maddi dəstək verə bilərəm. Nağıl deyə danışıram, elə belə. Allah bizdən uzaq eləsin. Biri desin ki, mən filan işi görə bilər, hərə bir şeydən yapışsın, iş inkişaf eləsin, din inkişaf eləsin. Bu halda deyir, zuhur gerçəkləşər, yoxsa hərə getsin, öz kefində gəlsin, desin, bəh, bəh, gözəl mövzə oldu, sonra getsin ki, bir fikirləşməsin ki, mən neynədim, neynəməliyəm, neynəyə bilərəm, bir danışım, görüm, mənim əlimdən filan iş gəlir, obri desin, mənim əlimdən filan iş gəlir, yoxsa ki, biz kilsiyə döndərmişik məcidlərimizi. Ki, bir müqəddəs ata çıxıb danışacaq, biz də gedib kef eləyəcəyik, həzz alacaq, gedib həyatımızı yaşayacaq. Buyurur ki, bir yerdə olun, birlik, bir şəkildə, vəhdət halında olun ki, zuhur gerçəkləşsin. Bir-birinizə dözün. Bir
birlik səmimi qəlbdən olsun, ürəklə olsun. Biri sənə zərbə vurur, ixtilaf salır, ona dözəsən, onu bağrına basasan, onu həzm eləyəsən. Ancaq səni təsdiq eləyənlərlə dost olmayasan, sən deyəsən, onlar da səni təsdiq eləyə, sənlə müxalif olan insanla dözəsən, onunla da görüşəsən, onunla da oturasan. Və bu, hamısı zuhurun əlamətlərindəndir. İxtilaf gecikdirir zuhuru. Birlik olsa, imam buyurur, özü buyurur, bunu. Buyurur ki, birlik olsa bir an gecikməyəcək bizim zuhurumuz. Ya eyyuhəlləzinə amənu, ayəyə fikir verin, ya eyyuhəlləzinə amənu, isbiru və sabiru və rabitu. İspiru, sabiru, ikisi də səbir edin deməkdir. Səbirdə, isbiru, sabiru. Amma ərəb dilinə baxın, təklidə səbr eləməyə isbiru deyir. Cəmaat içində səbr eləmək sabiru, birlikdə, yəni bir-birinizə səbr eləyin, bir-birinizə dözün. Təkcə isbiru yox, təklidə özümlə mübarizə aparım, yox, cəmin içində bir-birinizə dözün. Rabitu, əlaqədə olun bir-birinizlə. Tezliklə zuhur gerçəkləşər. Bizim ixtilaflarımızdır. Hər dəfə kimlənsə ixtilaf eləyəndə, hətta iki nəfər bir-birinlə ixtilaf eləyəndə, bilsin ki, o zuhur məsələsinə zərbə vurmuş olur. Onu gecikdirən insanlardandır. İlk mərhələdə bir məzhəbin içində olan insanlar gərək birləşsin. Amma bununla kifayətlənmək olar, xeyr. Bundan sonra gərək bütün İslam məzhəbləri birləşsin. Vəhdət halına gəlsin, çıxsın. Digər məzhəblərlə birləşsin müsəlmanlar. Birlik bu mənada yox ki, dözək əhl-i sünnətə, əhl-i sünnət desin şiyələrə dözək. Bu mənada yox. İxtilaf eləməyək bir-birimizlə. Gərək bir-birimizi sevək, səmimi qəlbdən sevək, əhl-i sünnətdən olan qardaşlarımızı sevək. Könüldən, qəlbdən sevək. Bağrımıza basaq onları. Burada oturanlardan soruşuram, dostlar uzun içində özüm qarışıq, neçə dənə əhl-i sünnətdən olan səmimi dostunuz var? Bir dənə də yoxdur çoxunda. Çünki oturan kimi onu söyməyə başlayır bu bunu. Bu, böyük bir fəlakətdir, bir ümmət üçün bədbəxtçilikdir. Səmimi dost olaq başqa məzhəblərlə. Düşmənlər parçalanma salır bugün, təkvirçiləri niyə yaradıblar? O vəhşi qan içənləri nəyə görə yaradıblar, nəyə görə milyonlarla vəsait ona xərclənir? Artıq hamı da bilir ki, kimlər onları dəstəkləyir. Yəni, bu sadədə məsələ ki, ixtilaf salsınlar. Deməli, düşmən istəyirsə ixtilaf salmaq, deməli, xeyir birlikdədir də düşmən xeyir istəməz ki. Yəni, bundan sadədə məsələ var, bəzi başı əmmaməli insan bunu başa düşmür. Düşmən ixtilaf salmaq istəyirsə, buna vəsait xərcləyirsə, deməli, əksində də xeyir birlikdədir də bunu başa düşmək üçün böyük bir ağla dərrakiyə malik olmaq lazımdır. Yoxsa bu çox sadə məsələdir. Deməli, bu bir zərurətdir. İraqda yaşayan böyük mərcəy təqlid Ayətullah Sistaninin sözüdür ki, onun sözünü eşitmişsiniz ki, deməyin əhl-i sünnət bizim qardaşımızdır, deməyin bizdir, bizim canımızdır, özümüzdür, canımız. Yəni, özünüzdən ayırmayın, ənfusəna. Yəni, deyin ki, bunlar bizim canımızdır. Bizdən ayrı deyirlər. Niyə biz firqə-firqə yaşayaq, öz, belə deyək, məzhəb maraqlarımızla yaşayaq? Niyə məzhəb çərçivəsindən çıxa bilməyək? Niyə biz məhsəblə məhdudlaşdıraq özümüzü? İmam Həsən Əsgər əleyhissalam vurur, qəlbləri bizə tərəf cəzb eləyin. Məhəbbət göstərin insanlara. Sizi görən məktəb özə bərək Allah desin, əqid özə bərək Allah desin. Bir-birinizin görüşünə gedin, əhl-i sünnətdən bir nəfər xəstədir, o onun görüşünə getsin, o bir digərinin görüşünə getsin, dəfinlərində iştirak eləyin, məscidlərinizi ziyarət eləyin, bir-birinizlə qardaş olun, qardaşdan da yaxın olun. İxtilafları qabartmayın, ixtilaflar təbiidir, fikir ayrılıqları var, lənət yağdırmayın onun hörmət elədiyi adamlara. Bunu fəqihlər haram deyir, bir çoxu haram deyir.
Tarixi öyrənin, araşdırın, kimin səhv, kimin düz olmağını bilin. Bu tam normal bir haldır. Bu insandırsa insan araşdırmalıdır. Amma aqressivlik niyə göstərir başqasına qarşı? Bunun onunla nə əlaqəsi ümumiyyətlə? Bunun onunla nə əlaqəsi? Sosial şəbəkələrə baxın, nə sözlər deyirlər, nə qədər düşüncəsizcəsinə hərəkət edirlər bəziləri. Vallah baxıb bizə kənardan gülürlər, o mənasız mübahisələr təqqirlər. Mənasız, heç bir mənası yoxdur. Əksinə ziyanı var, mənasız sözdazdır. Bu ancaq zərərlidir, böyük bir ümmətə xəyanətdir bu. Mən bir dəfə baxdım, birlik şəkili qoymuşlar. Bu bizim məsciddə, mən sevinirəm. Cümə namazında əhl-i sünnətdən olan müsəlmanlar gəlir burada bircə bizlə namaz qılır. Onun şəkilini müəyyən saytlar götürür, qoyur. Onun altında şərhlər yazılmışdır. O şərhdə başladılar dava eləməyə bir-birinə. Bu birlik şəkilidir, vəhdət şəkilidir. Burada bunun da altında mübahisələr başlandı. Biri deyir, o müşriklərin içində neyinir? O deyir, sən müşriksən. Bu deyir, vəssalam. Bu gözəl bir nümunəni də gör nəyə çevirdilər. Bu nə qədər, nə dərəcədə düzgün məsələdir? Müsəlmanlar bir bədən olmalıdır Peyğəmbərin buyurduğu kimi. Ki təkfircilər kənarda qalsın. Bəlli olsun ki, bunlar müsəlman deyil. Onların müsəlman olmadığını necə sübut eləmək olar? Ki, o ancaq yeganə yolu budur. Ki, sünni ilə şiə birləşsin, desin, İslam bizi, biz qardaşıq, bizim bir-birimizdən problemimiz yoxdur. Ondan sonra onlar qalacaqlar kənarda. Onun yeganə yolu budur, başqa bir yolu yoxdur. Başa düşsünlər ki, bunlar müsəlman deyil. Müsəlman deyil, deməli, müsəlmanlar gərək birləşsin bir-birinə. Xəbərlərdə məqsədli şəkildə deyir ki, sünnülər şiələrə hücum elədi. Sünni deyil onlar. Onlar heç bir dinə, məzhəbə iman gətirmiş, gətirməmiş nadanlardır. Müsəlmanın qanı müsəlmana haramdır buyurub. O müsəlmanın başını kəsirsə onun harası müsəlmandır. Ortaq nöqtələrimiz nə qədərdir? Allah, Quran, Kəbə, Əhl-i Beytin özü. Bəzi səhabələrlə bağlı fikir ayrılığı var, qoy olsun, nə faciədir ki? Səhabələr də oturub müzakirə edirlər, biri qəbul edirlər, biri eləməz. Bu tarixi mövzulardır, müəyyən məsələlərdir, amma ortaq şeylər nə qədərdir? Həzrəti Mehdini qəbul edir, o deyir ki, doğulmayıb, biz deyirik, doğulub. O da deyir, Əhl-i Beytdəndir, biz də deyirik. Əhl-i Beyt birləşdirici vasitə olsun. Gəlin İmam Zaman ağaya bircə mövlud mərasimi keçirdi. Eybi yoxdur, sən inanma, heç o dünyaya gəlməyib. Amma məhdəviyyətə ki inanırsan, gəlin bircə oturaq. Həzrət-i Mehdi, sən dinən gələcək, biz onun adına tədbir təşkil eləmişik bir yerdə. Bu həddə birliyi nümayiş elətdirək. Qədirxum hadisəsi baş verib. Əhl-i sünnətdən olan qardaşlarımız deyir ki, Peyğəmbər orada İmam Əliyə məhəbbəti dedi. Dedi ki, sevin İmam Həzrət Əlini. Biz də deyirik, yox, imamətə təyin elədi. Amma ki, məhəbbət məsələsi ki, ortaq məsələdir. Gəlin, Qədirxum bayramını bir yerdə keçirdək. İxtilafımız yoxdur. Hamı deyir, Əlini sevmək lazımdır, bəli. Gəlin, bir yerdə sevək. Bir yerdə o tədbiri keçirdək. Bir yerdə olaq. Aşuranın özü müsəlmanların birlikdə, vəhdətdə keçirməli olduğu günlərdən biridir. Yezid hamıya düşməndir. Yezid bütün İslam'a, müsəlmanlara düşməndir. Kim deyir ki, Yezid tərəfdarıdır? Kim o belə deyə də ləyaqətsizliyi boynuna alar? Heç kəs bunu demir, heç ağıllarından da keçmir. Mədinədə yüzlərlə əhl-i sünnətdən olan müsəlmanları hərrə qətliamında qətlə yetirdi, namuslarını özünə halal bildi. Əhl-i sünnətdən olan insanları səhabələrin bir dəstəsini qətlə yetirdi, öldürdü. Bir nəfər danışır ki, Ərbəyində gördük, İmam Hüseynin ziyarətinə getmişdik, Kərbəlaya gördük, sünnülər orada zəvvarara xidmət eləyir. Deyirdim, siz sünnüsüz təəccüblə, dedim, nə təəccüb eləyirsiniz ki, məyər İmam Hüseyn bizə aid deyil. İmam Hüseyn Peyğəmbər nəvəsi deyil. İmam Hüseyn bizə də aiddir, bizə də məxsusdur. Biz şiələr İmam Hüseyni o qədər sevirik ki, ətrafını dövrəyə almışıq, heç kəs onu görməsin. Bizdən almayın, bizə aiddir. Heç kəs heç bir dəyəri özəlləşdirməməlidir, onu ümumiləşdirməlidir. Dünyaya tanıtdırmalıyıq İmam Hüseyn əleyhissalamı. O təkfircilər hamını öldürür. İnanın ki, şiələrdən çox sünnüləri öldürürlər o təkfircilər. Baxın, görərsiniz. Mən konfransda idim, beynəlxalq konfrans idi, orada alimlər danışırdı, deyirdi ki, İraqdan gəlmişdilər. Sünnülər deyirdi ki, şiələrin müqəddəs saydığı hərəmləri biz canımızla qoruyuruq, İmam Həsən Əsgər ə.səlamın digər hərəmlərini.
Şiyələr deyirdi ki, biz sünni olan məntəqələri gedib qoruyuruq. Bax, bu bir nümunədir. Ki, onların qarşısında eyni cəbhədən çıxış eləsinlər müsəlmanlar. Bəzilərin çörəyi ixtilafdan çıxır, çörəyi. Oturublar müəyyən ölkələrin paytaxtlarında, oradan nalayiq sözlər deyirlər bəzi insanların ünvanına, özlərini şiyə adlandırırlar. Vəsait alırlar, pul xərclənir o işlərə, bu tərəfdən də, o tərəfdən də. Bu birlikdən sonra nə gəlir? Başqa dinlərlə həmkarlıq, başqa dinlərlə. Bəşəriyyətin birliyinə gedir, çıxır bu yol. Ələl-əssalam Malik Əşdərə deyir ki, insanların bəzisi səninlə din qardaşıdırsa, bəzisi yaradılış baxımından səninlə qardaşdır. Dinində deyil, amma o da insandır, sən də insansan. Bəni Adəmsiz. Bu baxımdan qardaşdır. Bəzilər deyir, axı, Quranda deyib, Yahudi və xaçpərəstləri dost tutmayın. Birincisi, ayələr çox vaxt kontekstdən çıxarılır. Bəzən konkret tarixi şərait üçün gəlir ki, müsəlmanlara onu bildirir. Bəzən də bu, ümumiyyətlə, sistemlə düşmənçilik eləməkdən danışır. Yəni, burada hər bir sıravi Yahudini və xaçpərəsti özünə düşmən tut demir. Əgər sistemləşib dünyada İslama qarşı düşmənçilik eləyir, mübarizə aparır müxtəlif vasitələrlə, onunla deyir dost olmaq ki, o sənin dini və təhlükə yaradır. Yoxsa sıravi bir xristiyandır, gedir kilsədə şam yandırır, səhv yoldadır, düz yoldadır, onu sonra da ayırt eləmək olar, sən onunla düşmən olmalısan, belə bir məntiq yoxdur bizim dinimizdə. Düşmən tutun bu mənada ki, əgər onlar sistemləşiblərsə, o sistemə düşmən olun ki, o sistem ki, dinimizə qarşıdır sizin. Bu ilin ərbəyinində xristiyanlardan bir dəstə, mən İraqda yaşayan xristiyanlarda hər halda İmam Hüseyn ə.səlamı gedib ziyarət eləmişdilər. Mən hərdən görüntülər görürəm, din alimi, Cəhfəri alimi gedir kilisədə Həzrət İsa'nın mövludundan bağlı çıxış eləyir. Bunlar hamısı insanlığın birliyinə doğru atılmış addımlardır. Nəcaşiyə Məryəm surəsini oxuyurdu Cəfər Təyyar, Peyğəmbər onu göndərəndir ki, yəni Həzrəti Məryəm, Həzrəti İsa bizim üçün böyük bir dəyərdir, dəyərli insanlardır. Və bu, bəşəriyyətin nicat yoludur. Ümumi hədəflər uğrunda birləşmək. Zülmə qarşı deyiblər olun, deməyiblər gedin hansı inanclı insan, hansı dində olursa ondan gedin düşmən olun. Belə bir göstəriş yoxdur. İnsanları cəzb elə. Haqq bilirsən özü, kimisən nahaq, zəhmət çək əxlaqla, mehribansıqla haqqı ona tanıtır, o da sənin dediyi qəbul eləsin. Quranın ayəsini deyim, sözümü tamamlayıram. Qul ya əhləl kitab, Quran buyurur, denən ey kitab əhli, yəni ey xəsbərəslər və yahudilər və başqa kitab əhli. Tealav ila kəlimətin səvain beynəna və beynəkum. Allah nə'buda illallah. Gəlin sizlə biz aramızda ortaq bir ki Allah kəlməsinə tərəf. Xristiyanlarla deyir ortaq nöqtə tap. Hansısa bir ortaq nöqtə tap və birləş, diyaloqa dəvət edən ayədir Quran-ı Kərimdə. Gəlin sizlə bizim aramızda ortaq bir nöqtəyə tərəf gələk. Bircə yaşayaq, bir-birimizə məhəbbət göstərək. Heç də məcbur deyilsən ki, onu hər vasitə ilə oturan kimi deyilsən, sən batilsən, mən haqqam. Məcbur deyilsən buna. Sən öz həyatını yaşa, nümunə ol insanlara. Sonrasın Allah bilər kimi hara hidayət edilir, o Allahın işidir. Sən öz vəzifələr və əməl elə. İmam Zaman Ağa da belə buyurur. Buyurur ki, əgər siz bir olsanız, birlik olsa, o zaman bizim zuhurumuz təxirə düşməz. Tezliklə gerçəkləşər. Allah İmam Zaman Ağanın zuhurun təcil eləsin inşallah.